Azərbaycanın xalq artisti, əfsanəvi qaya qrupunun yadigarı sayılan Rauf Babayev 1937-ci ildə Bakıda anadan olub. 1963-cü ildə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasını bitirib. 1968-ci ildən Qaya Vokal Ansamblının solisti kimi şöhrət qazanıb. Sən gün kimi baxdın mənə gözlərinin qarasına gündür ömrüm baxdı mənə. O 40 ilə yaxın bir müddət ərzində klassik estrada, caz ifaçılığı məktəbinin yüksək ənənələrini təbliğ edib. Azərbaycan mədəniyyətini Əlcəzairdə, Kubada, Almaniyada, Rusiyada, Cənubi Afrikada, Amerikada və bir çox xarici dövlətlərdə ləyaqətlə təmsil edib. Rauf Babayev 1995-ci ildə Bəribax Vokal Ansamblını yaradır. Sonradan bu ansamblın adı Qaya Dövlət Ansamblı adı ilə əvəz olunur. Yeni üslubda və yeni səbkidə yaranmış ansambl Azərbaycan, Rus, Qərbi Avropa bəstəkarlarının əsərlərini və müxtəlif ölkələrinin xalq mahnılarını məharətlə ifa etməklə tez bir zamanda şöhrət tapır. Yanlar gəlir, doğma olur, yaxın olur. Hazırda Rauf Babayev Qaya Dövlət Ansamblının bədii rəhbəridir. Əfsanəvi qrupun qorunub saxlanılmasında və ümumilikdə Azərbaycan cazı və musiqisində onun müstəsna xidmətləri var. Do not be afraid of future and the ways in the past. We make a fight for some soul, but it won't be the last. All the wonder to regard the sins is to ask. Don't you know we really got in that mood? Got a chilly finger and the wind of the pop. When I got the groove and anywhere I can stop. Baby, when we get there, when I just gonna hop. Don't you start to feel the better, start to the top. Girl, I make a sound to feel the better to flop. Baby, come tell I'm got in that mood. Try to jump in, in the answer something. In the mood, life is poppin', swingin' out, swingin' out, rockin' roll. We're gonna party, I know how. Yeah, to get it started. In the mood, I'm good to look at. When the party's over, I just know where to go. Better after harvest, boogie boogie, you know. I wanna have it up, little last, little low. I listen to me, baby, feel the taking it slow. Baby, if we really win, I am to blow. Baby, now I really got in that mood. In that mood. The joy to jump in. That mood. The answer something. In that mood. Oh, the riders popping, swinging out, rock and rolling. Come on down. We're gonna party. In the mood. I got to work out. All I dream is music now. I got all my nice friends and my favorite shoes. Now it's my time to play. Got the life of the blues. Understand what I'm saying. What I'm about to get back. Go north, south to west. Cause I'm what I've got. I'd like to start a bird with the goose. Like in a flood. I'm riding in the woodhouse. Smiley all the lamp. I'm mad for that man. Won't you bother around? When the party's over, I just know where to go. When I have to have a spooky boogie, you know. I wanna have a wild, little lunch, but a low. I listen to my baby, feel the deck and it's slow. Baby, if we're in the van, I'm never too low. In the mood. The joy to jump in. In the mood. Girl, the rounds are something. In the mood. Man, the band is popping. Swing it out, rock and roll. We're gonna party, I know how. Yeah, to get it started. In the mood, I'm good to work out. For that dream is music now. Baby, now we're really getting in the mood. Salam, hər vaxtınız xeyirli olsun. Sizi caz saatində görməyə çox şadıq.
Biz verilişlərimizdə dəfələrlə əfsanəvi sözünü işlədirik. Əfsanəvi musiqiçi, əfsanəvi albom. Bugün böyük məmuniyyətlə mən sözün əsl mənasında musiqimizin, Azərbaycan musiqisinin canlı əfsanəsi olan qonağımızı sizə təqdim etmək istəyirəm. Rauf müəllim, sizi görməyə çox şadam. Çox sağ olun. Mən istəyərdim ki, Rauf Babayevin kim olduğunu daha geniş formada tamaşaçılarınıza təqdim edək. Çünki çox zaman Rauf Babayev deyəndə ilk növbədə Qaya qrupu yada düşür. Amma Rauf Babayev bizdə Qaya qrupu deyil. Ona görə mən istəyərdim aksenti ilk növbədə sizin üzərinizdə qurum, əgər mümkünsə. Və istəyərdim lap əvvəldən başlayaq, ilk illərdən. Dünyaya gəldiniz, musiqiyə gəldiniz. Bu haqda. Musiqi ilə mən məşq oldum uşaq vaxtından. Mən skripkaya qoydular. Belə oldu ki, 2 il skripkada çalandan sonra özdə xoşuma gəlmirdi. Gəlmirdi. Gəlmirdi xoşuma. Hə. Bir gün həyətimizə kör skripka çalan gəlmişdi. Həyətdə çalırdı, mən də başladım ağlamağa ki, mən skripka çalmaq istəmirəm. Yaxşı ki, valideynlər də gördü ki, mənim həvəsim skripkaya yoxdur. Məni skripkadan götürdülər. O vaxtlar da musiqi məktəbi konservatoriyadaydı. Onda 10 illik yox idi. Mənə verdilər 8-ci məktəbə, opera teatrına. Biz də yaşayırdıq 28 mayındı küçəsində, konservatoriyadan 2 tin. Mən kirmişi heç evdəkilər bilmirdi. Axşam üstü həyətə zədə çıxanda gedirdim konservatoriyaya. Orada durub qulaq asırdım, necə orada hamı məşq eləyir. Darıxırdım. Elə oldu ki, 7-ci sinifdə ailəmizdə hadisə oldu. Elə hadisə oldu ki, mən uca başladım məktəbi də buraxmağa. Mamam mən düzəltdi Asəf Zeynallı musiqi məktəbində. Orada da Teymurla, Ariflə, onda birinci sastavımızda Adil Nazarov oxuyurdu. Lev yox idi hələ. Lev biz uca Qocaza daxil olanda estrada orkestrinə. Onda elə həmən bu Adil, elə birinci qastroldə Odessa'da yaharda bir qızla tanış oldu. O da Zborni SSR voleybolistka idi, Moskvada yaşayırdı. Bunlar məsləhət gördülər evlənməyə, bu dedi gedək Moskvaya, bizi də. Biz dedik ki, biz getmirik. Alova onda çalırdı orkestrda, trubada. O da bütün bizim məşqlərə gəlirdi, çünki xoşuna gəlirdi oxumaq. Biz onda Lovaya dedik ki, belə-belə Adil gedir, istəyirsən, dedi, çox istəyirəm. Elə oldu, mən 3-cü səs idim onda. Lova gələndə oldu 3-cü səs, mən keçdim 1-ci səsə, çünki Adil 1-ci səs idi. Mən deyərdim ki, əsli Qaya kvarteti bu 4 nəfər idi. Teymur, Lev Yelisavetski, Arif Hacib, bir də mən. Ötən əsrin 60-70-ci illərində keçmiş SSR-nin Qaya adlı ən məşhur musiqi qruplarından biri yaranır. Qrupun yaracıları Teymur Mirzəyev, Arif Hacıyev, Rauf Babayev, Lev Yelisavetski bir-birini hələ Asəf Zeynallı adına musiqi məktəbindən tanıyırdılar. 60-cı illərdə caz Bakıda çox dəbdə idi. Onlar da caz pərəsti idilər, cazı çox sevirdilər və əsasən də caz oxuyurdular. Bu gənclər böyük səhnəyə 1961-ci ildə gəldilər. Bir gün məşhur bəstəkar Rauf Hacıyev onları Azərbaycan Dövlət Estrada Orkestrında işləməyə dəvət edir. Bu orkestrla onlar keçmiş SSR-nin əksər şəhərlərinə qastrola gedirlər. Bir anlık yolundan dayanır külək, sən danışanda, sən danışanda, baxar gözlərində əlvan gül çiçək, sən danışanda, dağlar xoş səsinə dumanlı dağlar, sussa dağlardakı şışır bulalar, sən danışanda, sən danışanda, dağlar xoş səsinə dumanlı dağlar, sussa dağlardakı şışır bulalar, sən danışanda,
Gastrollarımız, 50 ölkə gəzdik biz. Qoskonsert SSR bizi çox istəyirdilər. Onu da sizə deyim ki, keçmiş SSR-də bütün respublikalarda biz çox gözəl keçirdi bizim konsertlər. Təbii. Bizi hamı istəyirdi. Bizi Qoskonsert SSR hər dəfə ildə azı bir 2-3 dəfə xaricə gedirdi. Xaricə göndərdi, bəli. Ona görə indiki mənim kollektivimdə uşaqlara söyləyirəm ki, mənim sizə yazığım gəlir, nəyə görə? Biz o qədər məşq eləyirik, o qədər çalışırıq. Amma artist qastrolsuz durmaq mümkün deyil. 1972-ci ildə Qaya öz şov proqramını hazırlamaq qərarına gəlir. Proqramın ssenarisini yazmaq üçün Moskvanın məşhur teatr rejissoru Mark Razovski və Yuli Gusman Bakıya dəvət edilir. Kostümlər məşhur modelyer Vyacheslav Zaytsevə həvalə edilir. Qaya öz heyətinə sonradan iki qadın daxil edir. Qaya qrupu yarananda, mən deyərdim ki, Azərbaycanda yaqın ki, o ilk belə də çox səsli kişi kvartet idi. Yoxsa ondan qabaq, ondan qabaq olmuyor, düzdürmü? Repertuarda müəyyən bir kompozisiyanın mahnını seçmək, sonra orada aranjmanı düşünmək, sonra səsləri bölmək. Bu proses necə baş verirdi və kim idi onun, belə deyək, başında? İş ondadır ki, bu fikir ki, yığışmağa 4 nəfər, əlbəttə Teymur. Teymur gələcəkdə, biz təzə yığışanda, hələ orkestrdə, Rauf Hacivan orkestrində çalışanda, onda bizdə bədii rəhbər yox idi. Çünki hər şeyi biz dördümüzdə oturub, royalin arxasında nəyəsə, elə dördümüz deyil idi. Bizdən həməşə soruşurlar, aramızda olmur ki, siz nəsə sözləşirsiniz. Biz ancaq musiqiyə görə sözləşə bilərik. Yox, bu yerini belə eləyə, yeylə. Amma belə çox dostluyduq. Özümüz fikirləşində, ilin 8 ayını bir yerdə olanda əlbəttə dost olacaqsan. Biz bunun hamısını özümüz eləyirdik. İnə deyirlər, nə notlar var idi, nə bir şey. Baxın, nəyə əsaslanaraq eləyirdik? Əsaslanaraq, bugün internetə girirsən, nə istəyirsən tapa bilərsən. Biz o vaxt çox böyük əziyyətlə Amerikanın səsini qulağa sızdıq. Onda Willis Canover orada cazı verirdi bizə. Elə birinci Teymur eşitdi vokal kvartetini, For Freshman, bir də Hylas. Gəldi, dedi ki, mən elə başa düşdüm ki, tutalıq 5-ci gün onlardan veriliş olacaq. Biz yığışdıq, indi yadımda deyir kimin evində. Bu tutmağı da çox çətin idi. Bəli, bəli, bəli. Adam... Ki, bunları biz eşidəndə... Həm də ki, yazasız yadın ki, də. Biz vəbşə dəli olduq da, elə xoşumuza gəldi. Deyim sizə ki, birinci mahnılar hamısı Amerika caz mahnıları idi. Bizi estrada orkestrində dəvət eləyəndə, biz gəldik, Rauf Hacif qulağı asırdı bizə. Biz 3-4 dənə Amerika mahnısını dedi və biz bizim mahnılardan da nəsə oxuyun. Biz dedik ki, bizim mahnıları biz hələ ki fikrə gəlmirik ki, bunu 4 səsdə eləyək. Bəli, bəli, onu da deyək, mən necə deyirlər, biz Rauf Hacivi necə bir xaç atamız hesab eləyirdik. Çünki o dedi ki, elə bizim mahnılarımız dilimiz də yaxşı alınacaq. Yəni, musiqi yatacaq, həmsilə alınacaq. O vaxtlarda bir şey də yaxşı idi ki, biz bütün mahnıları gələcəkdə, Azərbaycan mahnıları, İngiliz mahnıları, biz mütləq bir kupletini rus dilində eləyirdik. Bəli. Nəyə görə? Qastroda insanlar başa düşsün, nə oxuyursan, nə eləyirsən. Ona görə də bəlkə oxumağımız xoşa gəlir, başa düşmək də lazımdır, nədən söhbət gedir. Belə sizə deyim, Azərbaycan dilindəki mahnıları, Allah rəhmət eləsin, Moskvada Anyagin Qacı Kasimov, bizim Bakılı, çox populyar onda yazıçı idi.
ən populyar musiqi mahnıları onun sözlərinə idi. Yəni mətnləri də Onegin bunları deməli mətnini qurdu. Tərcümə tərcümə eləyirdi. Özü də çox gözəl. Ona görə bizim belə xalq mahnıları Məcnun gəzər Leylini rus dilində də var. Toy mahnısı rus dilində də var. Çox mahnılar rus dilində mütləq bir kupleti var. Песню любит ты пойми, ай пари, чан пари. Песню любит ты пойми, ай пари, чан пари. Сердце болит без любви, без любви. Сердце болит, ай пари, чан пари. Песню любит ты пойми, ай пари, чан пари. Песню любит ты пойми, ай пари, чан пари. Сердце болит без любви, без любви. Сердце болит, ай пари, ай пари, чан пари. Ancak bir mahnımız var, Azərbaycan mahnısı, hansı ki ancaq rus dilindədir. Bunu deməli müsabiqəyə hazırlaşanda biz, orada müsabiqədə elə bir şərt var idi ki, bir mahnı gərək təzə mahnı olsun. Aha. Tofiq Quliyev sizə deyim ki, iki gün ərzində, çünki vaxtımız çox az idi, gətirdi ki, heç bilmirəm, nə bax, mahnı yazmışam, Девушки Баку. Девушки Баку, bildim aslında gerisi. Özü də dedi ki, bunu oxuyarsınız. Özü də jüridə idi Moskvada, həmən bu müsabiqədə. Dedi, amma müsabiqəyə bu mahnını mən qoymayacağım. Biz dedik, niyə? Çünki deyir bu mahnını, mən mahnı kimi belə hesab eləmirəm. Çünki iki günə mən yazmışam, bu nə mahnıdır. Siz görürsünüz, bunu bilmək mümkün deyil. Bəli, bəli. Bu mahnı elə popülər oldu. Popülər oldu. TV-yən sonra bunu bəli, öz gimni elədi. Bəli, bəli. Я баку, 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 куда ни погляжу. И вокруг, вокруг, вокруг красавиц нахожу. Сколько их в родном краю окрыляют весь мою. Девушки баку. Я смотрю, смотрю, смотрю любви свои глаза. Мне ее ни с кем сравнить нельзя. Чернопровая нежна, перелучше всех она. Девушка моя. Я лечу, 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 по морям плыву. Я среди, среди, среди чужих людей живу. Девушки другой страны, белоликие чужие, тоже хороши. Гая квартеты, бәлкә дә Ümumiyyətlə, SSR-in məkanında ilk, indiki sözdən desək, klip çəkən, çəkdirən bir kvartet olub. Bunlar hamısı Qaya qrupunun, yəni həm vokalından, ifaçılıq tərzindən, musiqisindən başqa, bunlar hamısı təbii ki, Qaya qrupunun popülər olmağına və sevilməyinə böyük bir səbəb idi. Bu da var idi. Əlbəttə, insanlar nə qədər çox kimisə görəndə, əlbəttə, ondan sabahı gərək sən özündə özünü göstərəsən. Çünki deyirlər, halva halva deməklə ağız şirin olmaz. Şirin olmaz, yox. No, mənə elə gəlir ki, rast bizi çox istəyirdilər, biz yaxşı da oxuyurduk. 1967-ci ildə Larmoniyanın nəzinində öz ansambullarını yaradırlar. Ansambul adı qoymaq məqamı gələndə qaya ifadəsi üzərində dayanırlar. Niyə məhz qaya? Külək dəniz sahilindəki qayalara çırpılanda əks səda verir. Elə bir əks səda ki, onun cazibəsindən çıxmaq çox çətin olur. Bu ad tezliklə bütün SSR-də məşhurlaşır. Kvartetin adı qaya idi. Qaya harfi çox belə bir sərt, masiv, düzdür mü? O ki, qaldı kvartetin özünə, siz əksinə incə, haradasa belə, necə məhsə deyim? Tam yanı başqa bir... Hə, bizdə agresiv mahnılar yox. Yox idi. Necə bax, indi tijolu, rock. Bəli, bəli. Amma bax, o adı, o ad necə gəlib olmuşdu yəni? Mən sizə deyim də, hamı soruşur, bu adı veribsiz. Əlbəttə, sonra sən başlayırsan söyləyəndə, deyirsən ki, biz qaya kimi... Bir yerdə idi, bəlkə biz bəli. Sonra dedik ki, bizim qayalar, dəniz ətrafındadır da qayalar, Bakının da küləkləri maşallah. Külək vuranda bu qayalardan akord çıxır, səslər çıxır. Bəli, bəli. Bunu biz ad verəndən sonra fikrimizə gəldi ki, belə söyləyək. Amma
ad verəndə biz axı estrada orkestrində işləyəndə adımız yox idi. Bizə deyirdilər ki, çıxış eləyir Bakinski vokalni kvartet. Ha. Amma уже özümüz öz konsertimizi düzəltmək istəyəndə o vaxtları da biz birləşmişdik Rafiq Babayevin instrumental ansamblı ilə. Fikirləşdik ki, mütləq gərək ad olsun. Başladıq, oturmuşduq bir yerdə. Adlar deyirdik, gəlin belə ad verək, belə ad verək, belə ad verək. İndi yenə kimi hamısı, kim bu adı verdi? Kimsə deyir, Rauf verdi. Mən toçna yadımda deyir ki, mən. Nu, deyirdik də nəsə, dörd dost. Rafiq deyirdi, gəlin walking. Walking. Vokalni, instrumentalni, walking. Ya. Necə deyirlər, biz onda elə ad axtardıq ki, səslənsin bu ad. Qaya deyəndə hamının xoşuna gəldi. Birincisi, çox qısa addı. İkincisi də Qaya. Sonra biz bir şeyə də başa düşdük ki, ad kollektivi yaratmır. Kollektiv adı yaradır. İstəyirsən, kollektivin adını bozbaş qoy, yaxşıdırsa deyəcəklərə, nə yaxşı adı var bu kollektivinə? Elə Beatles-ları götüründə, Beatles Juki. Bəli, o. Daşı bizimkilər, qurtlar, nə bilim, nə qurtları. Bəli, bəli. Amma bütün aləm vurulmuşdu bu kollektivə. 1985-ci ildə Qayanın nəzinində caz və kamera orkestri yaradılır və Qayan Estrada Simfonik Dövlət Ansamblı adlanır. Ansamblda müxtəlif vaxtlarda Eldar Rızaquluzadə, Rüfət Babayev, Əzizə Mustafazadə və başqaları fəaliyyət göstərirlər. Milyonları öz əks-sədasının cazibəsinə salan Qaya 1988-ci ildə fəaliyyətlə nöqtə qoyur. Əfsanəvi Qaya minləri, milyonları öz əks-sədasının cazibəsinə saldı. Vaxtı ilə mən bu balaca uşaqları yığanda, mən o saat uca bilə-bilə bunlara ad verdim. Nəyə görə? Ki, birinci mahnılardan birini, birinci mahnını mən eləmişdim. Siz bəri baxı, bəri baxı. Bəri bax, hə. Elə bəri bax, uşaqlar da elə qəşək uşaqları idi hamısı. Bəri bax, mən bu adı verdim. Valideynlər hamısı, Rauf müəllim, bu nə addı belə, bəri bax. Dedim ki, siz görərsiniz, uşaqlar yaxşı oxuyursa, bu ad hamının xoşuna gələcək. Təəssüf, mən çox belə, necə deyirlər, hissələrəm ki, bu kollektiv dağıldı. Kollektiv kimi. Ha, kollektiv kimi. Bir vokal ansambli kimi. Bildim, bəli. Amma belə hamısı yollarını davam edirlər. Yollarını davam edirlər. İndi hamı soruşur, siz sonra qızları yığdınız. Biz geniş geniş olanda Qayanı, bizim Qayanı deyirəm, kvarteti. Onda iki dənə qız da götürür. Nəyə görə? Solo konsertdə biz istəyirdik ki, qız səsləri də olsun. 6 nəfər çıxardı, bəli. Amma bugünkü uşaqlar da olanda fikirləşmirdim, qızlardır, oğlanlardır. Amma indi oğlanları çox çətindir tapmağa. Bizim musiqi elə musiqidir ki, bəlkə də bu toy üçün elə populyar deyir. Bəli, bəli. Amma hərdən bir elə olur ki, kimsə xoşlayır, istəyir ki, toyda çıxış eləsinlər. Mən icazə verirəm nəyə görə? Biz vaxt ilə rayonlardan gəlirdilər ki, bizi toya dəvət eləsinlər. Olub belə şeylər, mən bilmirdim. Biz, bax, o vaxtları,
Bax, uşaqları deyirəm, siz görsəydiniz, biz nə maaş alırdıq. No, biz öz sənətimizə elə baxırdıq ki, biz toya getməliyik. O vaxtlar da ayrı cür idi, başa düşürsünüz. Bunlar gəlirdi ki, ay balam, toyda oxumaq yox, necə qonaq kimi. Sonra deyərlər ki, bizim qonağımız qayadır. Qayadır, çıxıb, bəli. Bir-iki dənə, özü də sizə deyim, o vaxtlara görə çox böyük pul təklif edirlər. Bax, bugünkülər bəlkə inanmaz. Biz bir dəfə də getməmişik toya. Mən inanıram. Dostlarımızın toyuna gedəndə toya gedirdik, oxumurduq orada. Çıxmırdı səhniyə. Yox. Amma bugün... Bu, normal bir hal alır. Çünki hər şey dəyişilib. Bəli, bəli. Ha, ona görə də çətinlik ondadır ki, bax, bugün də indi deyirəm, oğlanlar kim istəsə qaya ansamblında oxumağa, amma indidən deyirəm ki, qulaq asanda hamı elə gəlir ki, nə Hasan dişdi bu? Amma bu Hasan diş döyür. Buyurun, gəlin. Zaman keçir. Qaya, əfsanəvi qrupun üzvü xalq artisti Rauf Babayev tərəfindən səhnəyə qayıdır və özünün ikinci həyatını yaşamağa başlayır. Tonight's on Lake so, Verigo. Love me for making with me. I found the secret snow so, and know. Love me. When in a desert hideaway. To the desert, I know the sun. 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 Always the stars are shining brightly. They give their action nightly. Thank you.
İndiki Qaya hansı kompozisiyaları ifa edir, nə səbəbdən məsələ onları və bir rəhbər kimi istərdim ki, yəni siz öz münasibətinizi bilirsiniz hansı nöqtəyə nəzərdən bildirəsiniz. Əgər müqayisə etsəydiniz, musiqiyə olan yanaşmanı özünüzdə o vaxt o birinci qayda və indiki bu uşaqlarda bu musiqiyə olan yanaşma hansı fərqlər görərdiniz? Və yaxud bəlkə oxşarlıq görərdiniz. Biz yarandıq, bu musiqiyə vurulmuşduq, yarandıq. İndiki uşaqları, bax, inanmazsan, təzə oğlan gəlib, ömründə nə cazı qulağı asıb bu. Belə şeylər oxumuyub, Azərbaycan mahnılarını oxuyub. Bəli. Necə karaoke gedirsən, bəli. Oxuyursan. Bu, bugün oxuyur. Çiru işirir, fəlsənə edin, reydan, oxuyur, sinkopaları eləyir. Əlbəttə, bunu oturub, sən bununla məşq eləyirsən. Mən görürəm ki, bu tez yorulurlar bunlar. Biz yorulmurduq. Burada, Rav müəllim, vaxtdır, hələn gedməliyik. Mən taxsırlandırmıram bunları. İndi elə vaxtdır. Başa düşürsünüz. Hər ən öz fikri, harasa getsin, nəsə. Biz yəni, zamanə daha dinamikdir, yoxsa? Biz fanatıydıq da, doğrudan da. Biz dördümüz, küçədə də dördümüz bir yerdəydik. Bax, mən sizə deyim, Rav müəllim, biz oxuduq nə xaric idi, yox, yaxşı idi. Siz oxuyandan pis idi, dedim, pis deyirdi. Amma siz qulasın. Mən qururam magnetofonu, bizim dördüyümüz oxuyur. Deyirəm, bir göstərin. Biz oxuyuruq, məclis düzəlib, üzümüz necədir? Bunlar başlayırdı, məclis, deyirəm, bəs siz oxuyandı niyə? Məclis düzəlib, nə gözlərimiz yanır? Mimikanız yanır. Ha, biz oxuyanda... Bəli, mənim yaxşı yadım zədən. Sonra mən başa düşdüm. Murad Qarjılayevin yubileydi, Dağıstanda, Maxıçqalada. Bəli. Dəvət eləmişdi bütün kollektivi. Dedi ki, biz bir gün əvvəl yubileydən sizin solo konsertimizi verəcəyik. Mən dedim ki, cəmaat gəlməz. Nə danışırsan? Deyir, bilet yoxdur ucu. Onlar bir ay qabaq afişalar zat vurmuşdu ki, gəlir. Biz vaxtı ilə axı Dağıstanda Quniban ansamblini yaratmışdıq. Murad Qarjılayevlə. O haqda danışın, bax o. İndi bunu danışın, yoxsa yadımdan çıxacaq. Qoşun, biz gəldik ora, aqqası bütün biletlər satılıb. Bunlar özlərinə də kömək elədilər də, ki, bizim qəstin insanımız vardır. Bəli, bəli. Konsert elə birinci mahnıdan şart aşar. Mən zalda oturmuşam axı. Mən onda gördüm ki, uşaqların gözləri yanır, necə bunlar iş. Aqqası, bir şeyə mən başa düşmədim. Bizim gözlərimiz yanırdı, çünki biz qastroldən gəlmişik. Bir ay bizi alqışlayırlar, ruhumuz şad. Bunlar oturur, repetisiyalar, məşqlər. Gözlər necə yansın? We'll be right back.
aşkın Sen de beni pinci gülü basa O se samba está animado É que eu quero é samba Este samba que me estende a maracatu É samba de peito velho Samba de pedetu Mas que nada Sai da minha frente e quero passar Você samba está animado Porque eu quero é samba Oh, ai, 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 oh Oh, uau, oh, uau, oh, uau oh, oh. Samba de peito velho, samba de pedetu Mas que nada, sai da minha frente, quero passar Você samba está animado, porque eu quero é samba Oh, ai, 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 oh Oh, uau, oh, uau, oh, uau oh, oh. Azərbaycan hal-hazırda dünya səviyyəsinə tam uyğun olan eksport formasında olan incəsənətə baxsaq, yəni caz və caza yaxın olan janrlardır. Bax, burada biz həqiqətən də yəni, dünya miqyasında haradasa o səviyyə uyğun gəlirik. Başqa janrlarda gəlmirik, yox, rock musiqidə gəlmirik, estrada musiqisində gəlmirik, elə deyilmi? Caz və caza yaxın olan stillərdə, bəli, gəlirik haradasa. Və mən belə düşünürəm ki, sırf bax bunu bir brend formasında olaraq böyüdüb, şirdib və buna güc verib doğrudan da yəni populyarlaşdırmaq lazımdır. Çünki bu, həqiqətən də bu batan şey deyil. Elədir. İndi bugünkü verilişimizdə uşaqlar oxuduğu mahnıları belə qulağa asanda Bu uşaqların çoxu heç cazı ömründə qulağı asmıyıb. Elə bizim kolleksiyə gələndən sonra xoşlarına da gəlir. Mən demirəm ki, ancaq caz musiqisini eləyəm. Siz fikir veribsizsə, mən əsasən bizim xalq mahnılarını eləyirəm. Amma o bir də ki,
mənim vaxtımın bəstəkarı. Çünki orada musiqi var. Mən melodiya bax, var. İstəyirsən sən mənə bugün denən bugünkü hansı mahnını eləmək olar, mən eləyim. Bilirsiniz, var elə mahnılar, amma melodiya zənginliyi nöqtəyi nəzərdən təbii ki, olanlara... Bəli. İndi siz fikirləşin ki, Seyid Rustamov, mənə elə gəlir ki, heç çoxsu da bilmir ki, bu bütün gözəl mahnılar Seyid Rustamovun mahnılarıdır. Hamma elə bilir ki, bu xalq mahnılarıdır. Elə gözəl mahnılar. Seyid Rustamov bizə mahnı verirdi ki, mənə elə gəlir ki, bu mahnı sizdə alınar. Rauf Hacı, bütün bəstəkarlar mahnı gətirirdilər. Bugün mən gərək... Mahnı yalnız almalısınız. Mən almalıyam. Mən, no, onu da sizə deyim ki, bax, mən də mahnı bəstəliyirəm. Amma sizə deyim ki, uşaqlar hələ bəri bax deyirdi ki, Rauf Məhlüm Ayud Pesini sonra dedim ki, buna vaxt yoxdur hələ. Mən bu barədə çox sakit adamım ki, öz mahnılarımı. İndi fikrimə düşüb, istəyirəm öz mahnılarımı, öz orkestrovi piyeslərimi, fortepiano zat, bir dənə disk eləyim, özümə yadigar eləyim. Çox gözəl, özünüzə də, bizə də, elə gələcək nəsilə də. Ha. Çox gözəl olardı. Gələcəkdə istəyərdim həmən bu sizin gözəl ictimai televiziyasında, siz istəsəz, biz elə veriliş eləyək ki, gəlsinlər uşaqlar, müğənnilər. Çox gözəl olar. Təkcə mənimkilər yox. Bilirəm, bəli. Konsert eləyək, çünki məni hamı tanır necə kvartetin üzvü, bugünkü rəhbəri qayan. Ki, görsünlər ki, mənim mahnılarımı eşitsinlər, mənim fortepiano piyeslərimi eşitsinlər. Bax, bu indi mənim ürəyəmə düşüb, istəyirəm eləyəm. Yaşım da az deyil. Əgər bizim də bir, bu işdə bir dəstəyimiz ola bilərsə, çox böyük məmnuniyyət, yəni iştirak edərik. Qızlar içindən ay qız, təkcə səni sevmişəm. Çiçək kimi gözəlsən sən, baharın ətri gəlir tellərinə. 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 Baharın ətri gəlir tellərinə. Baharın ətri gəlir tellərinə.
vaxtınızı yəni müəyyən bir dövrdən, lakin artıq ağlınız kəsən dövrdən, belə deyək də, həyatınızı musiqidə keçirdiniz. Və mən belə hiss edirəm ki, nəinki peşman deyilsiniz, siz çox xoşbəxt bir insansınız ki, yəni bu həyatı yaşamışsınız məsələ bu tərzdə. Allah sizə ömür versin, yenə demək istəyirəm mən və işinizdə təbii ki, uğurlar. Allah sizə qüvvə versin ki, bütün bu işlərin öhdəsindən gələ biləsiniz. Siz də sağ olun ki, bizi dəvət elədiniz bu verilişə. Adam yaşa dolanda başa düşür ki, can sağlığından şirin şey yoxdur. Nəyə görə? Canın sağdırsa, evdəkilər də hamı şad olacaq. Özün də nəsə istəyəcəksən eləməyə. Bax, məni nə saxlayır ki, mən bu öz sənətimi çox sevirəm. Bu gün də bundan məşğulam. Ona görə yox ki, mən böyük pullar qazanıram, yəni. Çünki mən bunsuz dura bilmirəm. Can sağlığı mən özümə də, hamıya da arzu eləyirəm. Xoşbaxtlıq ondadır ki, sən öz sənətini sevirsən. Biri var ki, mən işə gedirəm pul qazanmaq üçün də, məcburam. Biri də var ki, sən pul da qazanırsan, əlbəttə müftə işləmirsən, sevirsən bu işi. Gigolo. And everywhere I go, gigolo. People gigolo. Know the part gigolo. I'm playing. Gigolo. Gigolo. Pay for everything, gigolo. Selling it show man. Gigolo. Oh, what a saying. There will come a day, and you will pass away. What do we say about me? When the end comes, I know there are just the gigolos. Life goes on without me. I'm just a gigolo, gigolo. Wherever I go, gigolo. Gigolo. They pull the part gigolo. I'm playing. Gigolo. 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 Favorite ever dance, gigolo. Still niche romance. Gigolo. Gigolo. Oh, what the same. Gigolo. Gigolo. And there will come a day, a few will pass away. What will they say about me? When the end comes, I know there were just a gigolo. Life goes on without me, cause I ain't got nobody. Oh, and there's nobody cares for me. Nobody cares for me. I'm so sad and lonely. Sad and lonely, sad and lonely. Want some sweet mama? Can you dance chance with me? Cause I ain't so bad. Bubsly bubsly bub, bli bub. I ain't got nobody. Oh, and there's nobody cares for me. Nobody cares for me. We'll be right back.
sweet mama, come and rescue me, 'cause I ain't so bad. Bu qədər, verilişimiz sona çatdı və təbii ki, növbəti verilişdə yenidən caz saatında görüşəcəyik. Sağ olun, salamat qalın. Nobody cares for me. For me.